evladların gerek çekim götürüb dəftər qələmi. Heç insan unutarmı pis günleri dərdi qəmi. O qədər ailələrə kömək bir əmir xanəmi. Verək Allah əvəzin sağ can atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Eminin əcrunudan hər bir kəsə kömək olur. Ərzağını almaq üçün hər ailəyə dəstək olur. Hər həftə pul göndərir çox insana örnək olur. Ay emin sən layıq sən atsan atan yürüb səni. Sən iftiharsan Azərbaycan atan yürüb səni. Layıq sən elə bu cürünə atsan atan yürüb səni. Millətə kömək eləyən insan haqq yolla gedir. Belə insanların çox arzuları yerinə yetir. Pilot qardaş nə qədər maşınla yardım edir. Mən əsəd aparıram bu oğlan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Dar gündə bu millətin halına yanan yoldaşların. Nə qədər dərdi, nə qəm, nə şərikdir sirdaşların. Adların çəkməsək də lənkaranlı qardaşların. Hamısı fəxirdir lənkaran atan yürür səni. Sən iftiharsan Azərbaycan atan yürür səni. Layiq sən elə bu cür nə atsan atan yürür səni. Masallının nə qədər olub olacaq qaçaqları. Adların çəkməsək də gəlib çatıb soraqları. Nə qədər yardım etdi masallının uşaqları. Sizi biz tapşırırıq yaradan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Qaçmazdı çəkmirəm adını köməkli göstərdirib. O qədər ev əşyası alıb evlər düzəltdirib. O qədər xəstələri də əməliyyat elətdirib. Sanki gəlmişsən bu cür dövran atan yürüb səni. Sən iftiharsan Azərbaycan atan yürüb səni. Layiq sən elə bu cür nə atsan atan yürüb səni. İlkində yardım edir hər gününü, hər ayını. İnşallah böyük Allah verəcək haqqın sayını. Nə qədər ailələrə eyləyib yardım payını. Köməkli eyləmişsən hər yan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Millətin dar günündə gərək olubdu şəmkirlilər. Çoxlarına dayaq olubdu, gərək olubdu şəmkirlilər. Karantində millətə kömək olubdu şəmkirlilər. Siz bir dayaqsız Azərbaycan atan yürüb səni. Sən iftiharsan Azərbaycan atan yürüb səni. Layiq sən elə bu cür nə atsan atan yürüb səni. Gəncəli də yardım edib çox adama. Hər zaman halallıq edib əl uzatmaz harama. Zaurun adını fəxirlə deyirəm indi ama. Dayaqsan həmşəkasıb insan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Naxçıvanlı da daşlar örnəkdir hər birimizə. Hər vaxtı kömək eləyir əlaqə bir zəngimizə. Nə qədər yardım edib bölgə bölgə ölkəmizə. Kəsibdi toğlu qoyun qurban atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni.